Bir çoxumuz evdən çıxarkən təhlükəsizlik məqsədi ilə maskalardan istifadə edirik. Bu maskaları artıq özləri hazırlayanlar da var. Bəs ev şəraitində necə maska hazırlamaq olar? Bunu əməkdaşımız Maya İmran əyani şəkildə izah edəcək. Son günlərdə maska yanımızdan ayıra bilməyəcəyimiz əşyamıza çevrilib. Ona görə də əksəriyyətimiz onun qıtlığından şikayətlənirik. Əslində isə çıxış yolu çox sadədir. Belə ki, hər birimiz ev şəraitində maska hazırlaya bilərik. Mən də istədim ki, ilk təcrübəmi sizinlə bölüşüm. Və beləliklə, maska hazırlamaq üçün bizə gördüyünüz bu ölçüdə ağ, təmiz, ütülənmiş parça lazımdır. 2 ədəd rezin lazımdır. Əgər evdə yoxdursa bu rezindən, siz onu digər alternativ variantlarla əvəzləyə bilərsiniz. Məsələn, belə ip ola bilər. Yəni, mənim evdən tapdığım budur. Digər ləvazimatlar, qayçı, iynə, sap və s. Başlayaq maska hazırlamağa. İlk olaraq parçanı bu şəkildə qatlayırıq. Parçanı bu şəkildə qatlayırıq və kənarlarına qulaqçığı taxırıq. Yəni, qulaqçıq dediyimiz bu rezindir. Rezini taxırıq və onun çıxmaması üçün mütləq şəkildə tikirik. Eyni qaydada ikinci rezini parçanın ikinci digər ucuna taxaraq eyni qaydada tikirik. Maskamız demək olar ki, hazırdır, amma onu daha etibarlı etmək üçün bəzi əlavələr var. İstəyirəm, onları da sizinlə paylaşım. Belə ki, yəqin ki, bint dediyimiz hər kəsin evində var. Eləcə, pambıq da hər kəsin evində var və bu şəkildə pambığı açırıq. Əgər spirt iynə qarşı allergiyanız yoxdursa, o zaman ona yüngül olaraq spirt səpirik və binti bu şəkildə qatlayırıq. Bu həm maskamızı daha etibarlı edəcək, həm də onun yumuşaq olmasına şərait yaradacaq. Eyni zamanda qulaqçıqları salfetə siz iynə sapla yox, kağız tikənlə bərkidə bilərsiniz və hər iki halda siz cəmi 15-20 dəqiqə sərf etməklə ev şəraitində maska hazırlamış olacaqsınız. Onun parçadan yaxud mətbəx kağızından hazırlanması isə sizin evinizdə olan ləvazimatlardan asılıdır. Hər iki halda, əgər zaman keçdikcə siz bu vərdişinizi daha təkmilləşdirə bilsəz, o zaman həmin maskaları tək özünüz üçün yox, həm də ailə üzvləriniz üçün hazırlayın. Bilərsiniz və bununla da ailə həmrəyliyinizi nümayiş etdirmiş olacaqsınız. Axı biz birlikdə daha güclüyük. İstəməyən bəhanə tapır, istəyən çıxış yolu. Siz təki maska taxmaq istəyin, onun mütləq şəkildə bir çıxış yolu tapılar.